Benim evim sensen. Ve sizin eviniz kimdi? Sen yârim idun, sevdum idun. Söz vermiştuk ölümüne, sen benim idun. Evim Sensin filmi Türkiye'de numayişe başladı. Eğer bunu içersen sevgili oluruz. Peki açmazsın. Ömür boyu iki yabancı oluruz. Filmi izleyen ilk yerli ulduz Ayan oldu. Yani canım benim, çok iyi bir film. Seyrettim, çok beğendim. Ayan değiller, çok ağlamalı bir filmdi. Doğrudan da kinonun bir yeri var ki. Oranı ben seyredende o kadar hönkürdüm, ağladım ki. Artık insanların kinoya adından çıkmıştı, bana bakırdı. Ama ki ne oldu, bu özüne geldi. Senin de artık doğru düzgün bir evin olacak. Benim evim sensin. Filmin kahramanları Özcan Deniz ve Fahriye Evcen'dir. Fahriye Evcen çok güzel ifa edip. Sen yârim idun, sevdum idun. Söz vermiştuk ölümüne, sen benim idun. Ayan sen necə? Belə sevgilin olmağın istərdin? Özcan Dənizin sevgilisi olmaq yox, amma Özcan Dənizin tərəf müqabili olmaq istəyərdim. İstəyərdim, amma yaraşıqlıdır. Sevgilisi istəmirəm da. Əsəbləşərəm, o məni, o qədər, mən istəyirəmsə onun tərəf müqabili olum. Gör nə qədər gözəl xanımlar istəyir. Oğlum əzab çəkim, lazım deyil mən. Deyəsən cütlüyü elə bizim Ayan barışdıracaq. Mən onları bir-birinə çox yaraşdırıram. Onlar mənim məsləhətimə qulaq asaydılar, indi artıq 5-6 uşaqları var. Filmdə yaşanan sevgiyə həsədlə baxan Ayan bu açıqlaması ilə də diqqəti öz üzərinə çəkməyə yenə də bacardı. Evim sənsin və aşağıda da belə bir müraciət var ki, sizin eviniz kim? Benim evim sənsin. Ürəyimin evinin yəni ki otaqları boşdur. Belə sevgi yoxdur həyatda. Orada kişinin qadını çox sevməkdir. Nə olar ki, siz də bizi belə sevin də. Ayan bugünə qədər yaşadığı sevgidə sən demə yanılıb. Əvvəl inanırdım, başımı qatırdılar. Yoxdur belə sevgi. Evim Sensin filmi Ayanın şəxsi həyatını alt-üst etdi. Mən gedim o filmi izləyəndən sonra mən hər şeyi çox gözəl başa düşdüm. Artıq sevməyəcəyim. Artıq sevməyəcəyim. Bütün qabahat benim. Qəlbi hal-hazırda boş olan Ayan daha sevməyəcək. Fikirləşirəm artıq. Yaxşısı budur, daha sevməyəsən. Orada da stop deyib dayanasan. Diqqətə qoyun, dəməyin də sizi dəyir.